Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 18-də Bakı və Abşurun yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək, ara bir gücünlənəcək. Havanın temperaturu Abşurun yarımadasında gecə 22-25, gündüz 27-30, Bakıda gecə 22-24, gündüz 28-30 dərəcə istilı olacaq. Abşurun kəmərliklərində şimal-qərb küləyin əsəcəyi ara bir güclənəcəyi gözlənir. Yəni suyunun temperaturu Sumqayıt loxanı, Pirşahın ardaran bilgəhsə qlubada 22-23, Türklən Hövsan sahil şıxda isə 23-24 dərəcə istil olacaq. İyunun 18-də Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcəyi, lakin bəzi dağlıq ərazilərdə şimşək yanacağı, yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəz yerlərdə duman olacaq, mülayim qərpüləyəcək. Ay-ayrı yerlərdə alı bir güclənəcək. Havanın temperaturu gecə 20-24, gündüz isə 34-39, dağlarda gecə 10-17, gündüz 19-24 dərəcə istilı olacaq. Tibbi-metalurji proqnozuna görəncə isə yun 18-də Abşeron yarımadasında Xəzər ikrəyinin ara bir güclənşəyi gözlənir ki, bu da bəzi mikro-stansiyalarda narahatlıq hissiy yarada bilər.